Sabah Azərbaycanda Ramazan ayının ilk günüdür. Niyyət gecəsi aprelin 13-dən 14-nə keçən gecəyə təsadüf edir. Ötən il olduğu kimi bu ildə müqəddəs aya pandemiya şəraitində daxil oluruq. Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Surxay Məmmədli bildirdi ki, bir insana həyat vermək, bəşəriyyətə həyat vermək de deyiminə uyğun olaraq hər kəs özünü və yaxınlarının sağlamlığını mübarək ayda qorumağa borçludur. Buna görə də koronavirusa yoluxanların artımı ilə müşahidə olunan Ramazan ayında oruç tutarkən, zəkat və ihsan verərkən karantin qaydaları mütləq şəkildə nəzərə alınmalıdır. Hacı Surxay Məmmədlinin sözlərinə görə iftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakı ilə açılması daha məqsədə uyğun hesab edilir. İnsan ictimai varlıqdır, fərdi varlıq deyil. Biz qohumlardan, yaxınlardan ehtiyacı olan insanlar varsa, onlara o yardım edirik pul şəkilində. İndi bir var ki, insanlar məscid açıq olduğu zaman insanlar gəlirdilər, iftar süfrələrində iştirak edirlər. Bu mümkün deyil və özümüzü təhlükəyə atmaya Qur'an-ı Kerimdə buyurur. Bu hadisələr belə quruldu. Sadəcə inşallah ümid edirik, gələn il Allahın köməkliyinə bu niyyətlərimiz xalisləşər, gerçəkləşər. İnsanlarla yenə də toplum şəklində bir araya gəlib iftar süfrələrində iştirak edərik. Amma hər bir insan öz ətrafında olan, çevrəsində olan xəstəsi var, nəyəsə ehtiyacı olan bir insan var, o insanlara pul şəkilində yardım edə bilər. Həmən o savab bir daha həmən insana şamil olur. Yəni, mənim bugün etdiyim hər hansı bir gizlində vaşikarı olan bütün əməllərimi Allah görür. Bu yaxşılıqları insan etməlidir. Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi qeyd etdi ki, Ramazan ayı boyunca oruclu şəxsin vaksin vurdurması orucu batil etmir. Çünki peyvənd olunmaq bizim virusla mübarizədə sağlamlığımızın təminatçısıdır. Vaksinin vurulması, təbii ki, oruc tutan insanın bir daha burada altın cızaraq qeyd edirəm ki, heç bir oruca maneçilik yoxdur. Yəni, oruc batil olmaz. Vaksinin vurulması oruca xələl gətirməz və orucu batil etməz. Ona görə hər bir insan maariflənməlidir. Yəni, sağlamlığımızı qorumaq şərtlərindən biri də bu vaksinasiyanın olmasıdır ki, insan sağlam olur. Sağlam olduğumuz zaman namaz da qıla biləcəyik, sağlam olduğumuz zaman orucu da tuta biləcəyik və bütün hallarda Allah bizim cismimizi və ruhumuzun sağlamlığını istəyir. Bu baxımdan vaksinin vurulması oruca heç bir maneçilik törətməz və batil etməz. Qeyd edək ki, Ramazan ayının gündəlik duaları, imsak, iftar vaxtlarını əks etdirən xüsusi təqvim Qafqaz Müsəlmanları İdarəsinin internet saytında yerləşdirilib.